Bir müddət sonra Ermənistan ordusu Xankəndidən könüllü şəkildə çıxmağı imtina etsə, Azərbaycan Silahlı Qüvvələri yeni hərbi əməliyyata başlaya bilər. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Genaket Analitik Mərkəzinin rəhbəri, erməni hərbi ekspert Tigran Abramyan Racing verilişinin efir zamanı bildirib. Böyük ehtimalla artsaq məsələsi artıq mövcud deyil. Bu məsələ tam olaraq bağlıdır. Bugün biz dövlətimizin və ölkəmizin sonunu görürük. Güman etmək olar ki, əgər hər şey belə davam etsə, 10 ildən sonra bütün Ermənistan Türkiyənin tərkibində olacaq deyə o bildirir.